Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişində sizinləyik. Bu dəfəki qonağımız parlamentin deputatı, həmçinin İqtisadi Siyasət Komitəsinin üzvü Vahid Əhmədovdur. Biz onunla dollar kreditlərinin, həmçinin əmanətlərin durumundan, o cümlədən manatın gözlənilən vəziyyətindən danışacağıq. Hoş gəlmişsiniz Vahid müəllim. Sağ olun. Əvvəlcə soruşaq ki, əmanətlərdən başlayaq. Əmanətlərin tam sığortalanması haqqında qanun qüvvəyə mindir. Bunun əhali üçün hansı faydası olacaq? Ümumiyyətlə, bu qanun çox əhəmiyyətli bir qanundur. İndiki vəziyyətdə xüsusilə manatın 2015-ci ildə iki dəfə devallar sığorlamasından sonra bu qanunun biz qəbulunu ümumiyyətlə gözləyirdik. Bu məsələ bir neçə dəfə Milli Məclisdə qaldırılmışdı. Çünki biliriz ki, köhnə qanuna uyğun olaraq əmanətlər yalnız 30 min manata qədər olan əmanətlər sığortalanırdı. Ondan yuxarı olan əmanətlər sığortalanmırdı. Amma sonra Cənab Prezident müraciətlə edir Milli Məclisə, yəni bütün əmanətlərin tam sığortalanması haqqında. Və bu qanun Milli Məclis tərəfindən qəbul olundu. Birincisi, bu həm bank sisteminin sağlamlaşdırılması üçün böyük əhəmiyyət kəsb edir. Yəni, insanlar da arxayın olmalılar ki, onların banka qoyduğu əmanətlər heç bir halda, force major hallar da baş versə, heç vaxt halda yəni əmanətləri batmır. İstənilən qoyulan əmanət 100 min olsun, 200 min olsun, 1 milyon olsun, həmin əmanətlər dövlət tərəfindən sığortlanır. Əgər hansı bir hadisə baş verərsə, hətta bank müfsisləşərsə və ya bankdan hansı bir problem yaranarsa, əmanətlərin sığortalanması fondu var. O fond tərəfindən həmin məbləğ ödəniləcək. Yəni bu qanunun çox böyük, mən deyərdim ki, həm ictimai, həm siyasi, həm də iqtisadi əhəmiyyəti var. Sizcə bir neçə bank eyni anda müflis olarsa, əmanətlərin sığortalanması fondu həmin pulun hamısını qaytara biləcək? Bəli, tamamilə. Onun əhəmiyyəti yoxdur. 3 bankda, 4 bankda, nə qədər bankda onun əmanəti varsa, onun əmanətləri tam sığortalanır. Hazırda fəaliyyət göstərən banklar var ki, onlar əhalinin əmanətlərini qaytara bilmirlər. Bağlanmayıb bank, amma əhalinin əmanətini də qaytarmaqda çətinlik çəkir. Belə halda indi əmanətlərin indi qaytarılmamasının bir neçə mən deyərdim ki, səbəbləri var. Birincisi, bank sistemində hal-hazırda ciddi problemlər var. Xüsusilə bu iki devalvasiyadan sonra bank sisteminin özündə də müəyyən qədər problemlər yarandı. Yəni, bankların həm dövriyyə vəsaitləri, həm kredit portfelləri, həm bankın likvidliyində müəyyən problemlər yarandı. Düzdür, banklar dövlət tərəfindən, mərkəzi bank tərəfindən müəyyən yardımlar gözləyirdilər. Amma bu yardımları ala bilmədilər müəyyən qədər. Ona görə də hal-hazırda əmanətlərin qaytarılmasında müəyyən problemlər yaranır. Yəni, insanlar son vaxtda, bizim bu dəqiqə əsas məqsədimiz dövlətin də, əsas məqsədi nədən ibarətdir? Manatda etibarlığı qaytarma, təmin etmək. Bunu biz təmin edə bilməsək, əlbəttə, sistemdə, ümumiyyətlə, maliyyə sistemində çox ciddi problemlər ola bilər. Ona qədər bunun əlaqədardır ki, müəyyən qədər bu əmanətlərin qaytarılmasında problem yaranıb. Amma mən sizə açığın deyim, o banklar ki, hansı ki, misal üçün müəyyən banklar bağlandı, o banklarda əmanətlərin qaytarılmasında problem yoxdur. Yəni, o əmanətlər qaytarıla bilər. Amma kimin ki, əmanətləri var, onu çalışırlar ki, müəyyən qədər saxlasınlar ki, dövriyyədə vəsait olsun və banklar bu vəsaitdən istifadə edə bilsinlər. Yəni, bu problem var, düzdür, mən onu razılaşıram. Amma müvəqqəti də yəqin ki, bu müəyyən müddətdən sonra aradan çıxacaq. Bilirsən, bayaq mən qeyd elədim, bizim üçün bu dəqiqə ən ciddi problem ümumiyyətlə dövlət üçün də bank sisteminin sağlamlaşdırılmasıdır. Bu çox ciddi problemdir. Yəni, bankın likvidliyidir, kredit portfelidir, dövriyyə vəsaiti yüksək olmalıdır. Nəyə görə biz uzun müddət idi ki, məsələ qaldırdıq ki, banklar təmərküzləşmə prosesinə geçsinlər. Yəni, iri banklar Azərbaycanda yaradılsın. Bax, bir gün fikir verin. Misal üçün, Paşa Bankdır, Kapital Bankdır, o cümlədən Beynəlxalq Bankdır. Bu banklarda elə ciddi problem yoxdur. Çünki bunların kapitalları böyüdür, iri kapitallara bunlar sahibdirlər. Amma digər banklarda kapitallar çox aşağıdır. Onun dövriyyə vəsait də aşağıdır, kredit portfel də aşağıdır, likvidliyi də aşağıdır. Ona görə də insanlar da arasında müəyyən məqamlarda bankla müştəri arasında problemlər yaranır. Ona görə də biz təqrib edilmişdik ki, banklar ümumiyyətlə birləşdirilsin. Azərbaycanda 43 bank var idi, indi düz də azalıb 6 bank bağlanıb. Haradasa biri 20-22 bank yaransın və banklar iri kapitala malik olsunlar. Həm kredit faizini aşağı versinlər insanlara. Bir gün 30-35% vermirlər, salsınlar 15-17% bu faizə. Həm də ki, imkanları olsun ki, normal bazarda fəaliyyət göstərə bilsinlər.
Çox təəssüf ki, son vaxtlar biz görürük ki, Mərkəzi Bank bir sıra bankları bağladı. Biz bağlanmağın heç vaxt tərəfdarı olmamışıq. Çünki bu əlavə problemlər yaratır əhali üçün. Onların əmanətləri. Sizcə bəs niyə bağladı Mərkəzi Bank? Bağladı, indi bunlar belə qərar verdi. O bilmirəm, bizi ki də aydın döyürdü. Biz hətta 2 gün bundan bax Binli Məclisdə məsələ müzakirə orada Maliyyə Bazarları Nəzarət Palatası Nəlaqdar biz 23 qanunda dəyişiklik idi. Onda da mən məsələ toxundum ki, bizə aydın deyil, niyə görə bu banklar bağlanmalıdır. Biz təklif etmişik, o cümlədən açıqın istədim. Cənab Prezident də müşavirədə qeyd elədi ki, bankların mərkəzləşmə prosesinə getməlidir. Bağlanmasından söhbət gedə bilməz. Amma bu addımı atdılar, indi nəyə əsaslanırlar, bəlkə özlərinin öz necə argumentləri var, onu mən deyə bilmərəm. Amma biz tərəfdarıq ki, banklar birləşsin, iri banklar yaradılsın. Bu proses gedəcək olsun da. Çünki indiki şəraitdə maliyyə bazarında fəaliyyət göstərmək qeyri-mümkündür. Bir neçə cəhd oldu, niyyət protokolu imzaladı banklar, amma birləşmədi. Amma Elman Rüstəmov bir neçə müddət əvvəl dedi ki, artıq konsolidasiya prosesi başa çatıb. Axı, birləşən bank olmadı, nə üçün baş bank? Konsolidasiya sözü başa çatıb, mən onu qəbul etmirəm. Çünki bu proses gedəcək. Açıqın istəyədən biz təzə qanunlara dəyişiklik edirik. Biliriz ki, Mərkəzi Bankın ümumiyyətlə bank sisteminin nəzarət mexanizmini götürdü. Bu bütün hamısı verildi maliyyə bazarlarına nəzarət palatasına. O palata bu işlə məşğul olacaq və palata yəqin ki, bankların təmərküzləşmə prosesində gedəcək. Yəni, bağlanma rahatdır. Nədir, lisensiyasını geri alırsan, bankı bağlayırsan. Amma bu düz proses deyil. Mən bu prosesi qəbul etmirəm. Mən qəbul edəm ki, banklar birləşsin, bir yerdə yığışsınlar, daha fəaliyyət göstərinlər, müştəri ilə necə deyərlər, problemləri olmasın. Biz onun tərəfdarı. Yəni ki, təzə yaranmış palata bu məsələyə tezdən baxacaq. Dollar kreditləri məsələsi aktual qalır, aktuallığını qoruyur. Deməli, dollar krediti məsələsi çox aktual məsələdir. Mən sizə deyim ki, bu... Dəfələrlə siz təklif vermişdiniz, amma nə edəcəsi olmadı. Məsələ qanunda olanda bu məsələyə toxundum təzədən. Bu, ciddi problemdir, mən sizə açıqım deyəm. Bu problem nə əhalinindir, nə dövlətindir, nə bankların problemdir. Bu problem ümumi problemdir. Bu problem devalvasiyadan törənmiş bir problemdir. Çünki birdən-birə bir ildə 100%-ə yaxın, yəni milli valyuta dəyərdən düşübsə, insanlar müəyyən qədər bu problemlə üzləşiblər. Misal üçün, Nikoil Bank götürdü, özü qərar qəbul edib, 1.30% başladı həmin kreditləri qaytarmağa. Müəyyən axın da əmələ gəldi. Bir mən baxdım, hansısa əlavə bir bank da belə bir qərar verdi. Atabank idi, hansı bank idi, bilmirəm. 1.30%-la başladılar yenə kreditləri qəbulləməyə və köynə faizləri silməyə. Yəni, belə proseslər gedir. Və mən belə hesab edirəm ki, bu axırıncı iclasda da biz deməli, müzakirə, ayın 4-də müzakirə edəndə bu məsələni, mən sizə bir də toxundum və o cümlədən Maliyyə, deməli, Bazarı Nəzarət Palatasının işçi qrupunun rəhbəri Cənab Rüfət Aslanovdan da görüşüb xahiş edim ki, bu məsələni Cənab Prezidentə çatdırsın, bu məsələ öz əlini tapsın. Bu yalnız insanlara lazım deyil, bu həm də banklara lazımdır. Çünki banklara vəsait qayıtdıqca onun dövrəyə vəsaiti çoxalır. Bankların imkanları genişlənir. Onlar da bu məsələ öz həllini tapmalıdır. Yəni, bunu hökumət, banklar, mərkəzi bank, palata bir yerdə yığışıb məsələyə müəyyən qədər təsirləməlidir. Yəni, müəyyən güzəşdə banklar da, mən sizə açıqın deyəm, müəyyən güzəşdə gedməlidirlər. Ahalə, necə ki, bu iki bank mən qeyd elədim, güzəşdə gedib, digər banklar da gedə bilirlər. Çünki vaxtında 30-35%-ə kredit verəndə heç soruşmurdular ki, deyirlər ki, insanlar səhv eləyiblər, gəlir müqabiləni bağlayanda baxardılar və s. Mən onu başa düşürəm, onu da qəbul edirəm ki, insanlar hər bir müqabiləyə imza atanda baxmalıdırlar ki, bu vəsaiti sən qaytarmazsan, geçdirsən. Amma indi hal da olub, o insan heç vaxt gözləmirdi ki, Azərbaycanda manat 100% devalvasiya uğrayacaq. Yəni, bunu heç biz də gözləmirdik. Amma banklar gözləyirdi yəqin. Banklar da gözləmirdi, mən sizə açıqın deyim. Çünki bu prosesi heç kim gözləmirdi ki, neftin qiyməti gələcək birdən-birə il yarımda 4 dəfə aşağı düşəcək. Bizim də bütün necə deyərlər, büdcəmiz, gəlirlərimiz neftdən asılı büdcədir. Ona görə də bu proses bir yerdə həll olunmalıdır. Mənə elə gəlir ki, yeni yaradılmış bu hesabla maliyyə bazarlarına
Nəzarət Palatası bu məsələyə öz münasibətini bildirəcək. Yəqin bu məsələ müəyyən səviyyədə öz həllini tapacaq. Amma mən şəxsən banklara müraciət etmişəm bir dəfə. Bir də müraciət edirəm ki, banklar bu məsələ diqqətli yaransınlar. Yəni, baxsınlar, o insanlar o krediti qaytara bilirlər. İmkanları var, imkanı yoxdur. İmkanı yoxdur, müəyyən qədər faizi aşağı salsınlar. Müəyyən təzə müqavilə imzalasınlar və s. İnsanların güzəşdə getməyə müəyyən qədər lazımdır. Çıxdı. Bu günlərdə Mərkəzi Bank uçot dərəcəsini qaldırdı yenidən və 7%-ə çatdırdı. Bu, bəzi ekspertlər bildirir ki, bu dollar kreditləri bahalaşdıracaq bu proses. Ümumiyyətlə, mən sizə deyim də, Mərkəzi Bankın banklara verdiyi kreditlərin miqdarı o qədər yüksək deyil. Əlbəttə, hər dəfə Mərkəzi Bank uçot dərəcəsini qaldırdığında müəyyən qədər kredit bazarında təsir edir. Yəni, bir vaxt var idi, son vaxtlar, harcı 2 ay bundan qabaq Mərkəzi Bankın uçot dərəcəsi 3,5% idi. Sonra qaldırdı 5%-ə, indi elədi 7%. Əlbəttə, müəyyən qədər təsir edəcək. Amma bir şey nəzərə alın ki, bankların verdiyi kreditlərin 70%-i dövlətin, bu insanların əmanətləri hesabınadır. Qalan 30%-i müəyyən hissəsi Mərkəzi Bankı mərkəzləşmiş kredit, həmin 7% kredit hesabınadır. Müəyyən hissəsi də elə banklar var ki, xarici maliyyə qurumlarında işləyirlər. Oradan müəyyən qədər vəsait gətirilər. Ona da bu çox ciddi təsir, amma müəyyən qədər təsir edəcək əlbəttə kredit faizlərinə. Amma kredit faizlərindən yuxarı məbləği 29% artıq müəyyən olunub. Yəni bu məsələ müvəqqəti məsələlərdir. Mən belə hesab edirəm ki, yeni yaranmış palata bunları hamısının üz yoluna qoyacaq. Bunları da həll edəcək. Bəli. Bahalaşma olarsa, kreditlərdə dediniz ki, bahalaşma olacaq, geri qaytarılmayan, problemli kreditlərin həcmi artacaq. Nə bahalaşmadır? Hansı yəni, bahalaşma? Kreditlərdə bahalaşma olarsa, kreditlər bahalaşarsa. Yox, kreditlər niyə bahalaşmalıdır? Bahalaşmağa ehtiyac yoxdur. Ekspertlər o cür bildirirlər ki, uçot dərəcəsinin artırılması kreditlər bahalaşdıracaq. Yox, müəyyən qədər. Mən de inanmıram elə yüksək bahalaşma olsun. Bahalaşma olsa bu həm daxili bazara, maliyyə bazarına təsir edəcək, həm sahibkarlara, həm şəxsi hüquqi fiziki şəxslərə hamısına təsir edəcək. Mən bağlaşmanı gözləmirəm yaxın vaxtlar üçün. Çünki hələlik manat müəyyən qədər özünü qoruyub saxlaya bilir. Mərkəzi Bank hələlik bazara üzən məzənnə siyasətinə müəyyən qədər öz təsirini göstərir. İnzibati yollarına müdaxilə edir yəni. Bəli, müdaxilə bu siz mümkün deyil. Çünki manat hələ bazarda öz qiymətini almayıb. Çünki öz qiymətini nə vaxt alacaqsa onda müdaxilə olmayacaq bazara. Bunu desələr də demesələr də fakt budur. Bəs nə vaxta qədər davam edəcək bu manatın? Onu mən deyə bilmərəm. Nə vaxta qədər hökumətin ehtiyatı varsa, Mərkəzi Bankın ehtiyatı varsa, ehtiyatlar kəskin azalır əlbəttə. Azalır, bəli. Mən misal üçün onun tərəfdarı olmuşam ki, həmişə biz yavaş-yavaş manatı gətirib öz bazar qiymətinə çatdırmalıyıq. Amma birdən-birə şok terapiya yaratmağa ehtiyac yoxdur. Yəni bir dəfə 38%, bir dəfə 48% belə artırmaq insanlarda çox böyük problemlər yaradır. Maliyyə bazarında da problemlər yaradır. İndi iki dəfə oldu. Yəqin ki, indi mən fikir verirəm, müəyyən qədər dollar bahalaşır. Misal üçün, bugünkü məzəndə 1,61%-dir. Amma qəbul olunmuş 1,55%-dir. Yəni müəyyən qədər artımlar var. Yəqin ki, bu proses hələ müəyyən qədər davam edəcək. Bu proses mən sizə açığın deyim, aslıdır dünya bazarında neftin qiymətindən. Əgər neftin qiyməti bu səviyyədə qalacaqsa, aşağı düşəcəksə, əlbəttə problem yaranacaq. Çünki bizim dövlət büdcəmiz, ümumiyyətlə gələn gəlirlərimiz neftin qiymətindən çox asılıdır. Neftin qiyməti artacaqsa, əlbəttə bu problem də öz müsbət əlini tapacaq. Ölkədəki hazırki iqtisadi durumu böhran hesab eləmək olarmı, Vahid müəllim? Nə? Böhran hesab etmək olarmı? Böhran mən hesab eləmirəm. Böhran çox ağır sözdür, ümumiyyətlə belə götürəndə. İqtisadiyyatda böhranın axırı həmişə gətirir, ciddi fəlakətlərə, müəyyən hadisələrə gətirib çıxardır. Mən hesab etmirəm. Mən nəyə arxayınam? Mən Azərbaycanın dövlət başçısına atdığı addımları mən diqqətlə izləyirəm. Onun qəbul etdiyi qərarları, sərəncamları, o cümlədən bizim Milli Məclis tərəfindən son təxminən 2 ayda qəbul etdiyimiz qərarları baxıram bunların hamısına, xronologiyasına. Mən hiss edirəm ki, Azərbaycanda çox ciddi iqtisadi islahatlara start verilib. Misal üçün, gömrük sahəsində olan islahatları mən çox yüksək qiymətləndirəm. Çünki bizi narahat edilən məsələlərdən biri ixrac əməliyyatları idi. Bu əməliyyatlarda müəyyən şəffaflıq artıq əmələ gəlib. Broker xidmətləri faktiki ləğv olunub, yəni əvvəlki kimi deyil. Düzdür, indi də gömrükdə müəyyən məsələ var, orada rüsumla əlavə dəyər vergisi ümumi götürəndə haradasa 35-36%-ə gəlib çıxır xidmətlərlə bir yerdə. Burada da müəyyən problem var, yəqin ki, hökumət məsələyə baxılacaq.
Sonra müəyyən məsələlərdə mən baxdım ki, gömrük xidmətinin sədri Aydın Əliyev asan xidmətinin rəhbəri ilə görüşlər, müəyyən məsələləri asan xidmətə vermək istəyirlər və s. Sonra biz indi son vaxtlar lisensiya haqqında qanun qəbul edirik, iki oxunuşdan keçib. Qabaqlar yüzlərlə olan lisensiyanın sayın cənab prezident azaldıb 37-yə çatdırıb. Yəni bu proses gedir. Bizə müəyyən qədər vaxt lazımdır. Əlbəttə, əsas da burada vəsait böyük rol oynayır ki, biz vəsait lazımdır ki, biz misal üçün müəyyən iqtisadi layihələri həyata keçirdik, iqtisadi layihələri. Vəsait var Azərbaycanda, mən demirəm vəsait yoxdur. Vəsaiti daha çox qoruyub saxlamaq istəyirlər. Düzdür, Mərkəzi Bankın vəsaiti kəskin azalır. Bir vaxt var idi, 15 milyard manata yaxın vəsaiti vardı, bugün haricisi 4 milyard manatdır. Yəni kəskin düşüb aşağı, amma dövlətin umum vəsaiti var, neft fondunda vəsaiti var. Yəni müəyyən layihələri həyata keçirmək üçün istifadə ediləcək. Misal ki, mən bu aralarda faktiki bütün nazirlərlə görüşmüşəm, söhbət edirəm, umumi vəziyyəti analiz aparıram. Misal ki, İqtisadiyyat Nazirliyi çox böyük işlər görür bu dəfə. 150-yə yaxın layihələr hazırlayıblar. Bu layihələr bütün regionlarda həyata keçirilir. İqtisadi layihələrdir. Təxminən 1,5 milyard manatlıq layihələrdir. Bu layihələr də əlavə iş yerlərinin haradasa 20-25 min nəfərin iş yerinə təmin olunması üçün şəraitdir. Yəni, bu kimi işlər görülür. Əsas odur ki, mən narahatlanmasın iki məsələ var. Birincisi, o cənab prezidentin və bizim qəbul etdiyimiz qərarlar, sərəncamlar, fərmanlar onlar yerini yetirilsin, onlarda heç bir mani olmasın. İkincisi də, deməli, biz çalışaq ki, bu şəffaflıq prinsipinə müəyyən qədər əməl edək. Yəni, əgər biz nəzarət mexanizmini tam həyata keçirə bilsək, indi bu maliyyə bazarlarına nəzarət palatası ki, yaranıb, biz xaric edik ki, maliyyə nəzarəti haqqında qanunla istəqdimləsinlər, ona da baxaq. Əgər bu nəzarət mexanizmi dəqiqliklə biz yerini yetirə bilsək, elə bir ciddi problemimiz olmamalıdır. Amma bəzi sərəncamlar, qərarlar oldu ki, onlar bir müddət sonra geri oxundu, belə deyək. Bu da belə görüntü yaradı. Yox, geri sərəncam qərar geri oxunmadı. Orada iki dənə qanun layihəsi var idi. Onu yaxın nəzərdə tutursa, cənab prezident tərəfindən göndərilmişdi. O qanunlar, açıqın mən sizə deyim, o qanunun biri xaricə dolların köçürməsi ilə, valyutanın, xarici valyuta tənzimi haqqında qanun idi. 50 min manatdan yuxarıya ya vəsait köçürsəniz xaricə, 20% vergi versin. Komitəri icrasında müzakirə olanda mən şəxsən o məsələni qaldırdım. Dedim, axı bu düz hərəkət deyil, biz niyə bunu eləməliyik? Sabah bunu, xaricilər bunu soruşacaqlar ki, mən niyə vəsait gətirməliyəm? Sonra mən vəsaiti köçəndə məndən 20%. Bu, cənab prezident düzgün qərar qəbul edir, qaytardı və bunu qəbul edir. İkinci də qanun da o vergi sistemini əlavədərdir, o da ləğv edildi. Yəni, bunlar adi məsələlərdir. Ümumiyyətlə, texniki proseslərdə belə məsələlər olur. İndi hamı o demək deyil ki, hər gələn qəbul edilməlidir, biz qəbul edən və s. belə vetalar olmalıdır. Həyatdır, həyat inkişaf edir. Özür də ki, bu da islahatlara elə bir sürətli start verilib ki, belə səhvlər də ola bilər. Burada problem yoxdur. İslahatlardan, layihələrdən danışarkən xarici borc məsələsi də gündəmə gəlir. Azərbaycan xaricdən borc istəyə biləcəkmi bu layihələri realaşdırmaq? Bilirsiniz, ümumiyyətlə, çox vaxt biz borc deyəndə çox belə dərindən hamısı ah çəkir və deyir. Dövlətdə, Amerika kimi dövlət inkişaf edilmiş dövlətin elə büdcəsi qədər borcu var dünyaya. Və bu dəqiqə bəlkə də birincilərdən birincidir. Almaniyanın, İngiltərənin, Fransanın hamısının borcları var. İndi bizim borcumuz haradasa 10-12%-dir, biz bundan nəsə, borc lazım olanda borc da almaq lazımdır. Bə nəyə lazımdır? Dövlət nədən ötürü? Dövlətin iqtisadi əlaqları nədən ötürü? Borc alanda nə olacaq? Biz deyirik ki, mən də başa düşürəm, nə qədər aşağı olarsa, gələcək nəsil üçün, özümüz üçün bir o qədər də rahat yaşayır. Bir var ki, bizim bu dəqiqə haradasa 450-500 dollar borcumuz olsun hər insanın. Bir də var ki, 1000 dollar borcumuz. Amma indiki iqtisadi şərait, bir Azərbaycanda belə deyil ki, bütün dövlətlərdə milli valyutalar dəyərdən düşüb əksəriyyətində. Hətta Çin kimi inkişaf etmiş dövlətlərdə yuan da dəyərdən düşüb. Müəyyən qədər ciddi proseslər gedir. MDB dövlətlərində hamısında milli valyutalar dəyərdən düşdü. Yəni, ola bilməz ki, Azərbaycan burada qapalı qalsın və heç nə Azərbaycana təsir göstərməsin. Mən belə hesab edirəm ki, bunlar hamısı müvəqqəti
çətinliklərdə əlbəttə lazım olar borc almaqla. Amma borc alanda onun şərtlərinə baxmaq lazımdır. Bu şərtlər Azərbaycanı necə qane edirsə ona da getmək lazımdır. Mən demirəm ki, borc alıb gedib biz 100-150 milyard borc götürürük. Haradasa 5 milyard, 10 milyard borc. Hansı faizə qədər, hansı həddə qədər təhlükəlidir? O baxmaq, onu demək olmaz. Təhlükəli orada, məsələn, demək ki, bu bugün təhlükəlidir, sabah 5% alınacaq, 1% alınacaq, təhlükəlidir, elə deyil. Amma bax, aslıdır. Bizim borcumuz, xarici borcumuzun məbləği 12%-dir. Hansı həddə qədər 12% ümumi daxili məhsula götürən borclar faizidir. Olsunlar, təhlükəli, ümumiyyətlə, mən bayaq qeyd elədim, dövlət büdcəsinin birə-bir olan borcları var. 70% olan borcları var, işlət var. Dövlətlər yaşayır da heç bir təhlükə yoxdur ki. Almanya'da təhlükə var, ya Fransa'da təhlükə var, ya Amerika'da təhlükə var, yoxdur. Əlbəttə, borc nə qədər aşağı olarsa bir o qədər yaxşıdır. Ümumiyyətlə, mən hesab edirəm ki, biz götürdük 4 milyard, 5 milyard borc, bu gəlsin, çıxsın 15-16-20%. Problem deyil ki, Azərbaycan. Amma yenə deyirəm, çalışmaq lazımdır, götürməyin. Mən onun tərəfdarı heç vaxt olmamışam. Amma heç kim gözləmirdi ki, neftin qiyməti birdən-birə gəlib 4 dəfə aşağı düşəcək, neftin qiyməti bu vəziyyətə olur. Ona da əhalinin sosial vəziyyəti, biz misal üçün büdcəyə düzəlişlər etdik də bu yaxınlarda, bilirsiniz. Deməli, 2,3 milyard manat gəlir hissəsində, 2,3 milyard manat da xərc hissəsində. 2,3 milyardı xərc hissəsində 800 milyon manatı biz sosial layihələrə ayırdıq. Dövlət başçısının birbaşa göstərişidir bu ki, sosial layihələrdə heç bir azalma olmamalıdır, artırmalıdır. 400 milyon manatı müdafiə qüvvələrinə ayırdı, qalan 525 milyon manatı ardısa dövlət borcudur, qalan da təhsilə, səhiyyə və bu sahələrə ayırdı. Yəni, əsas diqqət mərkəzində bu dəqə dövlət başçısının əsas diqqət mərkəzi sosial layihələrdir. Onlar həyata keçməlidir ki, biz əmək haqqıdır, pensiyadır, sosial müavinətlər, yardımlardır. Bunlarda azalmalar baş verməz. Bugünlərdə banklara borclu vətəndaşların hüquqlarını qoruyan bir təşkilat yaradıldı, qurum, antikollektor. Vəziyyət bir qədər ciddidir. Banklar kütləvi şəkildə məhkəməyə verilir. Prosesdə nə gözləyirsiniz? Bilirsiniz, ümumiyyətlə, oyun da bu məsələ Milli Məclisdə baxıldı. Bəli. Hətta Rüfət müəllim Aslanlı dedi ki, mən keçirdimdir maşınla. Gördümdür, belə bir təşkilat yazılıb, girdim, baxdım və s. İndi istənilən adam, istənilən təşkilatı demokratik dövlətdir də bura. Demokratik və qeyri-hükumət təşkilatı yaratmaq da ciddi problemdir. Və o təşkilatı yaradan insanı da mən tanıyıram, rəhbərini də tanıyıram. Savadlı insandır, köyünə bankçidir, ona da böyük hörmətim var. O da indi istəyir ki, müəyyən qədər kömək eləsin əhaliyə. Burada problem yoxdur, kömək eləmək qoy eləsinlər. Amma kütləvi şəkildə bunu hamısı məhkəməyə vermək, məhkəməyə yönəltmək, bu mənə elə ki, elə də bir ciddi prosesi həll etməyəcək. Biz umumi götürüb məsələni sistem şəkilində həll etməliyik ki, insanlar əziyyət çəkməsin. Mən niyə bu məsələni həmişə qabartmışam, elə xüsusilə ikinci devalvasiyadan sonra ən çox qabardan mən aldım bu məsələni, bu məsələni biz həll etməliyik. Burada təxminən, mən komitənin plenar iclasında dedim, 1,5 milyon əhalidən söhbət gedir. O cümlədən 1 milyon da əhali var ki, zamin durublar bu insanlara. 2 milyon yarım əhalidir. Bu, böyük insan kütləsidir. Yəni, biz bunların məsələsini niyə biganı qarmalı? Banklar özləri də boşa düşməlidir. Bu pulu sənə gətirir, banka qaytarır da, sənin dövrə vəsaiti artırır, likvidliyi üçün şərait yaradır, sən də ona şərait yaradır. Nə oldu, iki bank yarada bildi, digər banklar yarada bilmədi, hamısı baxmalıdır. İmkan daxilində, insanlar görsələr ki, onlara qarşı müəyyən addımlar atıblar, yəni banklar, onlar da gedib öz vəsaitlərini verəcəklər. Yəni bu proses artıq başlayıb yedimək, dedim, bugün də mən səhər oxudum ki, bir bank, yəni bu prosesi artıq insanlara qarşı belə bir müsbət addım atır. Tamam, təşəkkür edirəm sizə ətraflı və maraqlı cavablar üçün. Sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız deputat Vahid Əhmədov idi. Siz müzakirə etdiyimiz məsələlərə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.